Azərbaycanda xüsusi karantin rejiminin müddəti uzadıldı. Belə ki, Qafqaz İnfo'nun verdiği məlumata əsasən, Baş Nazir Əli Əsədov xüsusi karantin rejiminin uzadılması haqqında müvafiq qərar imzalayıb. Qərara əsasən, ölkə ərazisində xüsusi karantin rejiminin müddəti sentyabr ayının 1-nə qədər uzadılıb. Qərar 2021-ci il iyul ayının 31-dən qüvvəyə minir. Qeyd edək ki, Azərbaycanda xüsusi karantin rejiminin müddəti avqust ayının 1-də başa çatırdı.